ölçü başçısınız. Xahiş edilir, bu 6 nəfər olmuyor bu orada. Ümumi cəhamat orada olubdur. Örüş sahəmizdir, dədə-baba torpağımızdır. Biz örüşümüzlə dolanırız. Bizim dolanışlı yerimiz malqaradır, kənd təsərrüfatıdır. Bunu da bizdən eləyiblərsə, bizim bu dünyada yaşamağa heç bir haqqımız onda qalmır ki, biz nə ilə dolanaq? Oğurluq eləyək, gedək quldurluq eləyək. Nə qara, biz balalarımızı nə ilə dolandıraq? Az yalavaz qalmış ol biz. İldə bir dəfə barama ilə, ipək qurdu ilə nəsə alə dolandırmaq olar. İldə bir dəfə pambıq əkib bir hektarla alə dolandırmaq olar. Bəs mal qarışı ən strateji əhəmiyyətli kənd təsərrüfatıdır. Ölkənin axan damar qanıdır. Bundan da eləyiblər bizi. 5-6 dənə dövlət məmuru bizi hər tərəfdən eləyiblər. Mənim 3 övladım var, bir soçuq torpağı yoxdur. Halbuki bələdiyyənin zəbt olunmuş torpaqlarında bir dənə ailədə uşağı var, heç hərbi xidmətə də girməyib. Hamısı zəbt eləyib də altlarında bahalı maşınları var. Zərdab rayonu Şahsenli kənd sakinləri, kəndin keçmiş bələdiyyə sədri, hal-hazırda baş baytar işləyən Mənsim Pənahovun onlardan rüşvət tələb etdiyini iddia edirlər. Vaxtı ilə kənd sakinlərinə az çəkdirməyən keçmiş sədir indi də dövlət tərəfindən verilən dərmanları öz baytarlıq aptekində satmağa başlayıb. Kənd sakinləri ölkə başçısına müraciət edərək bu qanunsuzluqlara son qoyulmağını tələb edir. Mən Mikailov İxtiyar Vəlhədoğlu, Zərdab rayonu Şahsuyu kəndində yaşayıram. Bundan ötürü cənab prezident sizdən xahiş edirəm ki, bizi Pənahov, Mənsim, Məhəmmədəlioğlu, bizi haqdan, nahaqdan, örüş torpağına qura bizdən 1000-5 manat pul istəyir. Bizi xahiş edirəm sizdən tələb edirəm ki, bizə bir köməklik eləyəsiniz. Bu bütün 2002-dən bəri Mənsim, Pənahov, Mənsim bu bələdiyyə işləyib, bələdiyyə işləyən vaxtı keçirdim torpağı yoldaşı Saforanın adına. Bütün burada su gəlir, latokların hamısını Mənsim Sovetin dövründən bura indiyə kimi, günü-günə kimi dağıdım. Bütün hər tərəfi darmadağın edib, indi də Zərdabın baş baytar həkimidir. Biz mallarımıza, heyvanlarımıza bir dənə iynə vurulmur, heyvanlarımız da qırılır. Bizim iğnelerimizi de özünün aptekı var Zərdabın 4 yolunda orada satılır. Özü de deyir ki, benim adamım var nazirliğinde, siz bana hiç ilenmezsiniz. Ben ne vaxt istedim sizi məhkəməyə verəcəm, sizi iliştirəcəm, baytar həkiməm. Mallarımızı da saxlamaya yer heyvanlarımızı da saxlamaya yeri yoxdur. Özümü de 10 sutka yatızdırıb. Haqdan nahaqdan. Deyir dinsin, səhv polisle aparıb içeri saldıracağım. Tahir Qubadov da deyir ki, sizin əliniz sənədlər mənə lazımdır, sizin mənə ancaq Mənsimin verdiyi sərəncam lazımdır. Sizin burada, cənab prezident, xahiş edirəm sizdən, sizin burada verdiyiniz tapşırıqlar Zərdab rayonunda yerinə yetirmir. Bunu da Pənahov Mənsim, bunu da Pənahov Mənsim, İsayev Abbəkir, Xasplazadə Nurman. Burada Zərdab rayonunun şahsi kəndində bütün hər tərəfi satıblar, hər tərəfi yeyirlər. Sizdən xahiş edirəm, sizdən kömək istəyirəm. Cənab prezident, bizim bir dənə də sizdən istəyimiz var, arzumuz, diləyimiz odur ki, Allah Taala dünyamızı bu epidemiyadan bir dəfəmlik yox eləsin, Azərbaycan xalqını qorusun, bütün türk dünyasını qorusun. Çox sağ olun, çox minnətdar ol ki, siz ölkə başçı olaraq çox gözəl, dəyərli, bizim üçün dəstək olmuşuz. Çox gözəl, mühüm qərarlar vermişsiniz. Çox təəssüflər olsun ki, bu qərarlar Zərdab rayonunda icra olunmur. Hətta Zərdab rayonunun yerini icra hakimi də bizi dəfələrlə gedmiş ölkən cəmatı ilə bizi qəbul eləmir. Nə səbəbə bilinmir. Bu problem həll eləməyə gəlmir. Bu ancaq deyir, abadlıq işlərinə gəlmişəm. Bizim sizdən bir çox gözəl bir istəyimiz var, cənab prezident. Bizim bələdiyyə torpaqlarımız 25 ildir ki, həmin şəxslərə mənsubdur, qalıbdır. Sizin verdiyiniz qərarlar burada yerinmir. Bunlar icra eləmir. Halbuki onlar bir saniyənin, bir dəqiqənin içində yerinə yetirilməlidir. Ölkə başçısınız. Xahiş edilir, bu 6 nəfər olmuyor orada. Ümumi cəhamat orada olubdur. Örüş sahəmizdir, dədə-baba torpağımızdır. Biz örüşümüzlə dolanırız. Bizim dolanışlı yerimiz malqaradır, kənd təsərrüfatıdır. Bunu da bizdən eləyiblərsə, bizim bu dünyada yaşamağa heç bir haqqımız onda qalmır ki, biz nəylə dolanaq? Oğurluq eləyək, gedək quldurluq eləyək. Nə qara, biz balalarımızı nəylə dolandıraq? Az yalavaz qalmış ol biz. İldə bir dəfə barama ilə, ipək qurdu ilə nəsə alə dolandırmaq olar. İldə bir dəfə pambıq əkib bir hektarla alə dolandırmaq olar. Bəs mal qarışı ən strateji əhəmiyyətli kənd təsərrüfatıdır. Ölkənin axan damar qanıdır.
Bundan da eləyiblər bizi. 5-6 dənə dövlət məmuru bizi hər tərəfdən eləyiblər. Mənim 3 övladım var, bir sotuq torpağı yoxdur. Halbuki bələdiyyənin zəbt olmuş torpaqlarında bir dənə ailədə uşağı var, heç hərbi xidmətə də girməyib. Hamısı zəbt eləyib də altlarında bahalı maşınları var. Xahiş edilir sizdən. Sizdən çox-çox xahiş edilir, cənab prezident. Bizi bu vəziyyətdə onlardan asılı qoymayın. Biz ölkənin vətəndaşları yox. Biz sizin gələcəyiniz, bizim övladlarımız bu ölkənin gələcəyidir. Minnətdarım. Mən Zərdab rayonu kənd sakini Orucov Diyanət Məhəmmədoğlu. Hal-hazırda bu 2 aydan yuxarı idi ki, biz 6 nəfəri Fənohom mənsim verim məhkəməyə. Bu 2 ay ərzində mənim bu məhkəmənin yollarına töhdüyüm xərc bilmirəm nə haqdadır. Bu ona görədir ki, zəhmətin, kasıb millətin mal örüşünün əlindən alıb, özü zəhd edir, baynını satıb saxta yollarının öz arvadına. Bu cəmat bax, neyin əsin, möhtərəm prezident İlham Əliyev cənabları. Sizə deyilir ki, bizə bu işlərdə yardım ediyorsunuz. Hal-hazırda bu vəziyyətə düşərək atam da olub rəxəsiz. Hal-hazırda başda klinikada yatır. Rəyindən də qudar keçirdib. Mənə maddi cəhətdə pul lazım ki, atamı mavzə etdirim. Yoxsa Pənohan mənsim cəhamatı saxt torpağını yiyib, mənə də 1500 mat cəlmə kəsib. Yoxsa bunu ödeyim. Sizdən artıq dərdə xaşım budur ki, bu kasıb cəhamata yanasınız. Bu kasıb cəhamatın halına siz də yanın. Görün biz nə hal yox ki. 5 dənə məmur düşüb bu cəhamatın pişəklə salıb. Pənohan mənsimdir. İsayev Abbəkirdir. Xasbazadə Nurmandır. Pənohov mənsimin həyat yoldaşı Qurbanov Safuradır. Və bu işlərdə sizdən xahiş edirəm, kömək istəyirəm. Mənə dəstək olun. Harada deyirik? Harada deyirik? Deyirlər ki, sizi polisə verəcək, sizi tutturacaq. Yuxarınızda da deyir, adamımız var. Və siz yaxşı elə kasıb olanda biz. Biz ölməliyik. Kinəndə körpə aşağım var. Mən heç onun pan personalıma mənim pulum çatmır. Heç arada işləmirəm. Mən fəhlə işləyirəm. Bütün gün 10 min qapısında 5 manata işləyirəm. 10 manata gedib yer işləyirəm. Nə bilim, bunun malının qəhərini uraqlayıram. Onun otunu daşıyıram. Gətirib onunla belə uşağımı sağlayıram. Bu adam əvvəl qalıq bələdiyyə sədri işləyəndən babı vəziyyətdədir. Cəhamatın ön yıxıb. Cəhamatın həyatının torpağını götürüb Yonca əkdirib. Neçə illərdir bu 90-cı ildən bəri bu ancaq özü üçün çalışıb, özü üçün yiyib. İndi hal-hazırda oturub baytarırda deyir, mən belə şey edəcəm, sizi başda oynasacaq. Xahiş edirəm, möhtərəm prezident, cənab prezidentin, mənə yardım edin, sizin atacaq, xahiş edirəm, bu dövlət məmurların təmiz cızığından çıxıb. Cənab prezident, mənim sizə müraciətimiz, bizim sizə müraciətimiz var. Mən də Şahsiyyən kənd sakini olaraq Yusuf Rəşad Mirzoğlu. Bizim kənddə çox haqsızlıqlar baş verir. Kəndin icra nümayəndəsi, bələdiyyəsi, demək olar ki, kənd cəmatını heç saymırlar. İstədiklər kimi hərəkət edirlər. Bələdiyyənin ehtiyat fonda olan torpaqları icra nümayəndəsi, icra nümayəndəsinin qovmaqrabələri, bələdiyyələrimiz, bələdiyyənin qovmaqrabələri əkir. Mən bir əlil olaraq, Qarabağ əlil olaraq, mənə də 3 hektar yarım torpaq vermişlər. 6 ay çəkmədi ki, taxıl əkmişdim, o da ləğv elədilər. Dedilər, sənə düşmürsən, Elməniyə güllə atmışsan. Bizim vəziyyətimiz çox ağırdır, xarş edilən, bizə köməli eləyir. Bizim bu kənd cəmatına köməli eləyir. Bu kənd cəmatı batıb gedir, acından qırılır demək olar ki. Mal otarmağa heç bir yerdə yerimiz yoxdur. Hara gedirsən, orada çıxır hansısa bir məmur, aparır, verir ki, bura bizimdir. Aparır, verir polisə, polislər salır, 10 sutqaya tızdırır, çıxıb gəlirsən. Biz bilmirik, baş bizə bir çarə qılın, bizə bir yol göstərin, biz sizə inanırıq. Burada sizin verdiyiniz tapşırıqların heç bir yerinə yetirilmir. Hərə öz başına hərəkət edir. Hərə öz başına hərəkət edir. Hansısa bu kəndin məmurlar, kənd icra nümayəndəsi, bələdiyyəsi demək olar ki, kəndə heç bir kanal qazılır, cəmat pul yığır qazır. Yalandan yazırlar, özümüz qazırdıq. GPS gəlmir, o da yaxşı GPS edilmək. Su motoru nəyə şorqa? Hal-hazırda bu dəqiqə kəndin
cəmaatının payına düşən pay torpağı, hər kəsən öz cibin pulu ilə gedir, kimin pulu varsa, gətirir, yerini ölçdürür, qalan adamların torpağı tapılmır. Heç kimin torpağını əkmir bu dəqiqə. Qalmış o pis vəziyyətdə, xahiş edirik, bizə kömək edin. Sulanan torpaqlarımız kollektordan sulanır. Kollektörlerden. Şorsulardan. Şorsulardan bu dakika torpaqlara vurmuş, o torpaqlar hamısı çıkıp şorana. Korroziya uğruyor torpaqlar. Kalmış o pis vəziyyətdir. Faşirli, bizə kömək eləyirsiniz. Bu kent cəmaatına ancaq siz kömək eləyə bilərsiniz. Burada başqa bir adam heç kim kömək eləyəsi deyil. Ya da ki bu kəndi gəlin bir dəfə həmlə xəritədən sülün.